kadınların 20-22 faizinin problemidir. Milliyatdan gelir söhbət, baş ağrısı. Deyir, doktor, az qalan başımı divara vurum. Hicama ilə deyir, sonsuzluğa son. Hicama ilə xərçəngə son. İsti oldu, istidən öldü. İstidən niyə öldü? Mən Türkiyədə top qapısının çox maraqlı resepləri nə cür aldım, Allah bilir. Hoş gəlmişsiniz yenə, həkim. Necəsiz? Hoş gününüz olsun. Bugün necəsiz? Allah razı olsun, Ayus. Çox yaxşıyam. Min şükür. Həkim, hər gün görürəm belə sosial mediada, Facebookda, köhnə şəkillərimizə də baxıram. Maşallah, dünyanın hər yerini gəzmişsiniz. Turistik olaraq mı gəzirsiniz, yoxsa iş olaraq mı? Hə, yox, təbii ki, orada çox az bir qisim turist kimi ola bilər. Əksəriyyəti peşə ilə bağlıdır. Baş ağrısı deyilən bir migren xəstəliyi var. Onun dünyada müalicəsi yoxdur. Müalicəsini yalnız məndədir. Belə, özüm də tutanam elə deyəndə, insanlar gəlirlər Avropadan, Amerikadan, Türkiyədən, İrandan və müxtəlif yerdən dilimizi bilən insanlar gəlirlər. Bilirlər ki, baş ağrısının müalicəsi hələlik yalnız bizdədir. Niyə? Onun iynə dərman müalicəsi yoxdur. Mən də dünyada yeganə adamam ki, yeganə həkiməm ki, eyni zamanda ağrı ilə, zəli ilə, qurbağa ilə, bitkilərlə, məlhəmlərlə müalicə edirəm. İndi baxarsınız sosial şəbəkədə tapsanız, üstünə xətt çəkin, hamısını tapa bilməyəcəksiniz. Kimsə birinə məşğul ola bilər. Və bunun bir yerdə məşğul olduğuma görə də bu miqrenin müalicəsini mən təsadüfən tapdım. Və ondan sonra məni dəvət eləməyə başladılar. Çində kongresə dəvət elədilər. Dünya Çin Təbabəti Konfederasiyasının üzvü seçdilər. UNESCO Xalq Yaradıcılıq Təşkilatının prezidenti var idi. Karmin xanım, o gəlmişdi Azərbaycana və mənlə tanış elədilər. Məni üzv seçdilər. Mən UNESCO Xalq Yaradıcılıq Təşkilatının üzvüyəm. Və eyni zamanda Yaponiyanın Beynəlxalq Oyuzqa Təşkilatının üzvüyəm. Hər yerdə insanları bir şey maraqlandırır. Dünyanın, kişilərin 10-12%-nin, qadınların 20-22%-nin problemidir. Milyarddan gedir söhbət, baş ağrısı. Migren nədir? Migrenin açması budur. Uşaq ac qalanda ağlayır, düzdür mü? Beyin toxuması ac qalanda ağrıyır, ağrı verir. Demək, təzə başlayanda, bu 2 yaşında uşaqda da olur. Uşağı müalicə edirlər beyin daxil təziklə. Sonra məlum olur ki, düzəlmir. Sonra məlum olur, mənim yanım ətrin deyirəm migrendir. Haradan atasına soruşum, yanasına deyirəm, hansınızda baş ağrısı var, migren var, deyir məndə. Deyirəm, genetikdir. Ya sizdə babasında, nənəsində, dayısində, əmsində, xalasında, bibisində kimdəsə var mı? Deyir, var. Deyirəm, genetik keçib. Və yaxud da ki, heç kimdə yoxdur. Bu 50%-dir. Heç kimdə yoxdur, bir dənə bu insanda var. Deyirəm ki, migrenin niyə dünyada müalicəsi yoxdur? Ona görə yoxdur ki, bunun səbəbi hələ tapılmayıb. Səbəbi bilinmədiyi üçün də müalicəsini tapamırlar ki, bunu hansı ilə, hansı dərmanla müalicə eləyək. Amerikada, hətta indi son vaxtlar Türkiyədə əməliyyatlar eləyirlər alında o sinirin ətrafını əzələni, o sıxan əzələni genişləndirirlər. Yəni, müvəqqəti. Və yaxud da botoks eləyirlər sifətə, müxtəlif nöqtələrə, ağır nöqtələrinə. O da müvəqqəti. Sorulur, gedir, yenə ağırlar başlayır. Bizdə isə, dediyim ki, burada şah, əsas arı, apiterapiya, arı müalicəsi, hirudoterapiya, zəli ilə müalicə, yuxusuzluq, əsəbi gərgin olan adamlarda da qurbağa ilə müalicə, bitkilərlə, məlhəmlərlə, mumya ilə və digər vasitələrlə. İnsanları, nə qədər uşaqları, nə qədər böyükləri, yaşlıları, 20 illik, 30 illik, 40 illik baş ağrısını azad edirik. Deyir, dişin ağrıyır, çək qutar. Qonşun pisdir, köş qutar. Başın ağrıyır, bunun cavabını verən yoxdur. Nə qədər soruşun, cavabını tapamıram ki. Neynəsin bu adam? Deyir, doktor, az qalan başımı divara vuram. Ölmək istəyirəm. Niyə? Çünki əvvəl deyir, ağrıyanda kofi içirdim. Tün çay içirdim, qaraça, keçirdi. Sonra masaj elədirdim, keçirdi. Sonra isti duş qəbul edirdim, keçirdi. Sonra keçmədi. Sonra banka qoydururdum, keçirdi. İndi keçmir. Sonra ağrı kəsici tabletlər içirdim, keçirdi. Sonra iynə vurdurdum ağrı kəsici, keçirdi, indi keçmir. İndi heç nə keçirmir. Bezmişəm, elə yaşaya bilmirəm.
O dediğim noktada, o noktalar her birinde yukarıda adını saydığım muacil usullarımızla bu insanları bu hastalıktan azad edirik. Baş ağrısından azad edirik. Ve insan normal hayat yaşayır. İlkin alameti nedir olur? Ekseren normalde ya sağ taraftan durur ya sol taraftan gelir bir taraflı gözüne vurur. Ve evvel yüngül olur. Sonra ağrının şiddeti arttıkça artık ürək bulanma verir. Lap artanda ise kusma verir. Buna deyirlər boyun migreni. Bəzən gicgahdan tutur gözə vurur. Biraz qalır gözüm çıxsın. Buna deyirlər migrenin gicgah forması. Bəzən görürsən ağrında olur ağrı. Bu migrenin ağrın formasıdır. Bəzən görürsən ki birdən birə deyir nəfəs alamıram, burnum tutuldu. Yuxuladıram, heç nə yox. Nə qədər müayinə heç nə yox. O da migrenin burun formasıdır. Və bəzi adamlarda fərqli şey ola bilər. Məsələn, auralı migrendə onlar səsə çox həssas olurlar, yüksək səsə. Onlar yüksək işığa, güclü işığa həssas olurlar. Deyir, işığı keçir, işığı keçirtdirir və yatırlar. Yatıb duranda özlərinə gəlirlər. Və yaxud da ki, bu adamlar bəzən görürsən, elə forma var, boynun iki tərəfindən də başlaya bilər və yuxarıya doğru heç gəlməz gözə. Qalar orada. Və yaxud elə forma var ki, orada deyir ki, mənim gözümdə qara nöqtələr olur qabağında, qaçır qara nöqtələr axır. Və yaxud da ki, baş ağrım yoxdur, məndə olan nədir? Olan məndə, demək, baş gicəllənməm var, başımda səs var, əsəbim gərgindir, yuxum pozulur, sıxılıram, narahatam. Bu da migrenin bir başqa növüdür. Yəni, növləri o qədərdir ki, adamlar ona görə bunun axırına çıxa bilmirlər. Və çıxa bilmədikləri üçün də, bunun müalicəsi olmadığı üçün də əziyyət çəkirlər. Dediyim ki, biz minlərlə adamı baş ağrısından azad edirik, minlərlə adamı rahatlayırıq, o baş ağrısından və migreni müalicə edirəm. Ona görə də, yəni onun müalicəsi yalnız bizdə təbii usullarla, başqa onun yenə dərman müalicəsi yoxdur hələ dünyada. Ona görə də yuxarıda saydığım titulları, bax, o migreni müalicəsinə görə veriblər. Təbii ki, indi biz zob xəstəliyində bütün növlərini qurbağa ilə müalicə edirik, arı ilə, zəli ilə, bitkilərlə. Eyni zamanda pullu dəmrovu psoriaz deyirlər, onun müalicəsi yenə də çox çətin bir məsələdir. Yox dərəcəsində onun müalicəsində çox böyük effektlərimiz var. Bəs bu arı ilə olan müalicə, arıya qarşı allergiyası olan insanlar üçün necə edirsiniz? Təbii ki, yoxlayırıq. Onlar yoxlayırıq, həssaslığı var mı, yoxsa yoxdur mu? Ona görə də Azərbaycanda arpiterapiya ilə məşğul olan, hiridoterapiya zəli ilə məşğul olan diplomlu, təhsilli tək həkim mənəm. İndi bəla budur ki, bugün insanlar müəyyən nəyinsə xatirinə heç bir təhsili yox, kimi kosmetoloqdur, kimi bərbərdir, kimi laf tibbacısıdır, kimi həkimdir, heç bir təhsil olmadan bu işlə məşğul olurlar. Düzdür, ağrıya hər adam girişəmir. Çünki ağrı zəhəri ilan zəhərindən 30 dəfə güclüdür və çox qısa müddətdə ölümə gətirib çıxara bilər. Və bu yaxından da yenə də ölkəmizdə bir nəfər ağrısaçmasından dünyasını dəyişdi. Hər ildə bir nəfər, iki nəfər olur. Təsadüfü haradasa da ağrı sancır, köməyə çata bilmirlər. Onun başlama nöqtəsi var. Ağrı hardan başlamalıdır, zəli hardan başlamalıdır və necə getməlisən ki, sən onu axıra çatdıra biləsən. Və orada da təbii ki, dediyim kimi, migrenin müalicəsində birinci növbədə ayaqlar isti suya qoyulur, təzə başlayanda boyuna isti qrilka qoyulur, kofe içir, masaj eləyir, kamfra ayağından nişatır spirtindən, banka qoydurur, isti duş qəbul edir, keçmirsə, o zaman gəlir bizim yanımıza. Biz onu, dediyim kimi, yuxarıda saydığım apiterapiya, herudoterapiya və bitkilərlə, məlhəmlərlə müalicə edirik, baş ağrısından azad edirik. Və burada ən əsası nədir? Erkən müraciət eləyəndə sağalma çox erkən olur, tez olur, rahatsan da olur. Gətirib qusma dövrünə çıxardırsa, orada müalicə uzun olur və müalicə müddətdə həm də çətin olur, əziyyət çəkirlər. Onlar da əziyyət çəkirlər, biz də əziyyət çəkirik. Və əgər valideyn görürsə ki, onda baş ağrısı var, mütləq uşaqlarından soruşmalıdır. Şu anda baş ağrısı əmələ gəlibsə, onu deməməlidir, beyin daxil təzyiqdir, inanmamalıdır. Onu mütləq deməlidir, məndən nisiyyətimlə şuama migren keçir. Aparım həkimə, qoy müalicə eləsin. Həkim, bu son zamanlarda da belə aktual olan bir hicama
metodu var. Bunu bərbərlər də eləyir dediyimiz kimi, kosmetoloqlar da eləyir, masajistlər də gəlib evdə eləyirlər. Buna münasibətiniz necədir? Yəni bu miqren üçün də eləyən var, ürək ağrısı üçün eləyən də var, təzyiq olan insan üçün də eləyirlər. Ay, çox təşəkkür edirəm bu suala görə. Niyə? Bu gün mən özüm artıq bir peşəkar həkim kimi, yaşlı həkim təcrüb edirəm. Ən gözəl zamanı bizdə olunur. Ancaq o zaman eləyirik ki, ona ehtiyac var. Ancaq mənə qəribə gələn nə başda dedim. Qəribə gələn deyir ki, hicama. Hicama nə demək? Banka ilə qan almaq. Hicama ilə deyir, sonsuzluğa son. Banka nə verdi ki bədənə? Belə olar mı? Bu qədər də olar mı? Hicama ilə xərçəngə son. Hicama ilə nəyə son? Hicama qan almadı. Həkimlər o vaxt damardan, yüksək təzyiqlə damardan qan alırdılar. İndi həmin şeyi istənilən yerindən, boyundan, başından hava çəkilir və ondan çərtilir, oradan yüngə az miqdar qan gəlir və təbii ki, təzyiq olan adam üçün çox gözəldir və yorğunluq olan adam üçün alanda biraz psixoloji, biraz da effektiv deyir, yüngülləşdim, 100% alıram. Zəlidən sonra. Zəli 250-dən artıq qiymətli maddə buraxır. Onun başında da hirudin fermenti buraxır. Və zərərli maddələri yığır. Və zəli qoyduranda mən zəlinin altında yatıram. Əsəbim sakitləşir. Nə vaxt yorğunluq seyilən kimi zəli qoydururam. 6 aydan bir zəli qoyduran adamlarda infarkt, insult, tromb ola bilməz. Çünki qan laxtalanmır. Və 365 gün zəlinin qoyma dövrüdür. Bəzən deyirlər yazda olmalı, qan qaynayanda olmalı. Hara qaynayır qan? Asas kitab da yazılır qan qaynama. Yəni insanların yaradıcılığıdır. Əksinə yayda daha çox qoyulmalıdır ki, qan qatılaşır. Çünki tərirsən, qan qatılaşır. Bol miqdarda su içmirsən, ona görə infarkt və ölüm artır hava isti olanda. Deyirlər isti oldu, sizdən öldü. Sizdən niyə öldü? Qan qatılaşdı, tromb verdi, infarkt verdi, öldürdü. Heç kim ora getmir. Mən nə demək istəyirəm? Demək istəyirəm ki, mütləq mənada ayıq başla yanaşmaq lazımdır ki. Heç amma sonsuzluğa son. Ayıbdır. İnsanlar var, yata bilmirlər. Yuxusuz, ən gözəl dərmanı qurbağadır. Yuxudan gözün açılmır. Qurbağa qoyulan zob xəstəliklərində xərçəngə keçə bilməz. Yoxdur ona qədər. Və onu həmin düyünləri əridir və yaxud da ki, təhlükəsiz eləyir. Əritməsə təhlükəsiz eləyir. Burada söhbət canlı qurbağadan gedir. Canlı qurbağadan gedir. Ölüdən heç nəyin ölüsündən xeyir yoxdur. Və qurbağa bronxial asma da çox gözəl effekt verir. Eyni zamanda bronxitdə, allergiyalarda, mastopatiyalarda, miomalarda, prostat vəzinin adenomasında, klimaksda, oynaq ağrılarında, sağalmaz yaralarda, Azərbaycanda vaxtı ilə sağalmaz yaraları nənələrimiz qurbağa ilə müalicə edir. Ancaq hər şeyə profesyonel. Qiblar gedir, su zəlisi tutur qoyurlar. Sonra deyir doktor, və öz başına qoyma nəticəsində şəkər xəstəsi ayağı kəsilir, barmağı kəsilir. Və yaxud qurbağa zəhəri qurbağanı qoyur, deyir dərimə nələr, səpkilər düşdü. Öz başına olmaz, mütləq xüsusi qaydada yetişdirilmiş zəli olmalıdır. Biofabrikada xüsusi qaydaşdırılmış qurbağa olmalıdır ki, o effekt alasan və zərərsiz olar. Bir də hara qoymaq olar. Birinci dəfədən aparıb şəkər xəstəsini qoyursan, yenə deyirəm, barmağını, ayağını kəsirlər. O bir olmaz, ondan böyük günah yoxdur. Olmaz. Biz bilirik ki, bu müasir tip 100 illərindir. Dərman müalicəsi 100 illərindir. Və ondan qabaq o qədər bizim Osmanlı imperiyasında o döyüşlərdə minlərlə, 10 minlərlə, 100 minlərlə insan yaralanırdı, ölürdü, əməliyyat. Nə ilə olurdu? Biz baxırıq kinolara, baxırıq seriallara. Görürsünüz orada hamısı nə eləyir? İnsanlar təbii üsullarla, müxtəlif türkə çarələrlə görür qanaxmanı dayandırmaq üçün görürsünüz xəncərini, qılıncını qoyur oda, qızdırır və dağlayır. Və mənim yadımda dağlamaqla, mənim nənəm dağlamaqla qanaxmanı dayandırdı. Və ona görə də və yaxud bitkilərlə. Mən Türkiyədə Topqapısının çox maraqlı resepləri nə cür aldım, Allah bilir. Vermirlər. Və möhtəşəmdir. Möhtəşəm 100 il inki olmasın, möhtəşəmdir.
Min illərdir bunlar gəlir. Bizim Azərbaycanda nənələrimizdən bizə gələn. Adi banka qoymaq. Adi banka qoymaq. Qulunucuğumu var, miyazitim var, nevralciyam var. Nə qədər gözəl effekt verir. O vaxt ginekolog da yox idi, çarpayı da yox idi, bələk də yox idi. Analar köç gedəndə elə yolda uşağı torpağın üstə düşürdü uşaq. O uşaq xəstələnərdi mi? O uşaq ölərdi mi? O uşaq nə olmalı, tarzan olmalı idi. Ağaçdan ağaçda turlanmalı idi. İndi onlar nə idi onda? Qazan, dəmir yox idi, qazan yox idi. Nə yiyirdi insanlar? Ət yiyirdi. İnsanın ağız boşluğu ətə hesablanmayıb. İnsanın ağız boşluğu gilə meyvəyə hesablanıb, qoza fındığa hesablanıb, zülalı oradan alır. İndi büyün insan var deyir, doktor bizim evimizdə bir gün ət pişməsə, uşaq da doymaz, mən də doymaram. Hamısı da yaddaşsız, yırtıcı, əsəbi, gərgin. Çünki mən niyə beləyəm? Axtarır səbəbini bilmir ki, heyvanı kəsəndə qorxudan onda zəhərli maddələr əmələ gəlir. O zəhərli maddələr insanın əsəb sistemini pozur. Onun genetik kodları da bizə keçir. Bəli, tamamilə düz dedin. İnsan yırtıcılaşır, əsəbləşir, gərginləşir, yaddaşsızlaşır. Ona görə də yenə gəldi, axırda çıxdı ki, düzgün qidalanma, təbii qidalanma insan sağlamlığının rəhnidir. Çox sağ olun, həkim. Siz sağ olun. Bugün də gözəl bir mövzuya dəyindiniz. Təşəkkür edirəm. Yenə aşağıda telefon nömrəmiz, adresimiz var. Sualı olan seyircilərimiz, izləyicilərimiz yenə də oradan sizi narahat edəcəklər. Ümid varım. Mən də Ümid TV-yə və sizə təşəkkür edirəm. Yenə uğurlar diləyirəm. Çox təşəkkür edirəm. Siz sağ olun, uğurlar.